Azərbaycan Dilləri Universitetində məzun günü keçirildi. Tədbirdə Təhsil Nazirliyindən nümayəndələr, Pakistan, Böyük Britaniya, İsrail, Avstriya, Rusiya və başqa ölkələrin Azərbaycandakı səfirləri, universitetin fəxri məzunları, valideynlər və digər qonaqlar iştirak etdi. Universitetin həyətində keçirilən məzun günü Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başladı. Daha sonra isə 44 günlük vətən müharibəsində şəhid olan qəhrəman əsgərlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Giriş sözü ilə qonaqları salamlayan Universitetin rektoru Kamal Abdullah məzun adını qazanan tələbələri təbrik etdi. Gələcək kariyerlarında uğurlar arzuladı. Onlara təhsil aldıqları universitetin adını daim uca tutmağı tövsiyə etdi. Rektor onda qeyd etdi ki, universitetin qarşısında duran mühim vəzifələrdən ən önəmlisi ölkəmiz üçün yüksək ixtisaslı, savadlı milli kadrlar hazırlanmaqdır. Tədbirdə universitetin müxtəlif fakültələrini əla qiymətlərlə bitirmiş tələbələrə fərqlənmə diplomlarının təqdim olunma mərasimi də keçirildi. Təhsildə və ictimai işlərdə fərqlənən tələbələrə mükafatlar verildi. Daha sonra isə tədbirə qonaq gələn səfirlər də çıxış etdi və onlar məzunları təbrik edərək onlara gələcək fəaliyyətində uğurlar arzuladı. Xüsusi əlamətə malik bir hadisədir və o, bu məzun günündə də 12-dən 15-ə yaxın səfirliyin nümayəndəsinin, səfirlərin, səfir müavinlərinin iştirak etməsi bu məzun gününü onlar üçün unudulmaz edir. Mən də xoşbəxtəm ki, bu tələbələrə belə bir unudulmaz gün bəxş eləmişəm. Bu onların həyatında həm də qələbə ili kimi yadda qalacaq. Cənab Prezidentin Azərbaycan xalqına bəxş etdiyi bir qələbə ili kimi. Məzun gününün rəsmi hissəsi bitdikdən sonra mərasim əyləncəli hissə ilə davam etdi. Məzunlar, müəllimlər və rektor kollektiv şəkil çəkdirdi. 2